Eşk olsun. Dostlar, Turab Bey zəng edib, görək nə deyir. Alo. Turab Bey, Qurban bəy, salam, xoş gördüm sizi, hepinizi. Salamlayıram. İzləyirəm, neçə sizin efirinizi izləyirəm. Çox maraqlı qonaqlarınız, mövzularınız olur. Sadəcə mən 28 maya biraz tənqidə yanaşmaq istəyirəm bəzi məsələləri, bəlkə də haqq qazandırasınız. Məsələn, tez-tez deyirlər ki, niyə biz o taylı Azərbaycanla birləşmədik, niyə Elçi bəy zamanında sadəcə fikir olaraq ortaya qoyulub tövləşməm ideyası. Sadəcə mənə bir şey maraqlıdır, bəlkə sizin də fikriniz mənə maraqlıdır. Niyə o dövrdə Azərbaycan Xalq Cümhuriyyəti Qacar hakimiyyəti ilə münasibətləri isti qura bilmədi? Məsələn, Mustafa Kemal Atatürk'ün bilirsiniz də Osmanlı komutanı olaraq Osmanlı bütün ərazilərini, demək olar ki, qurulan ərazilərini azad eləmişdi, Anadolu ərazisi. Yəni, bu baxımdan niyə bizdə elə tarix kitablarında İran deyilir Qacarlar hakimiyyətini, hətta Rəsulzadənin İran tükləsərində İran adlandırılır. Yəni, buna biz tənqidi yanaşsaq, sizcə kommunistlərin dediyimi deyəcək. Yəni, sadəcə fikriniz mənə maraqlıdır. Buyurun. Başa düşmədim mən sualınızı. Bir təkrarlayın, sualınız necə oldu? Sualım budur ki, biz Cumhuriyyətin qurucularına, Elçi bəyə tənqidi yanaşırsa, təftiş ediriksə, demokratik mi oluruq, yoxsa daha çox o düşmənlərin əlinə mi oynayırıq? Sualım buydu. Siz istədiyiniz tarixi şəxsi araşdıra bilərsiniz, fikrinizi deyə bilərsiniz. Burada bir qəbahat yoxdur ki, düşmənin əlinə ne oynayırsa, başa düşmədim. Bəzən deyirlər ki, o rəhbərlərin tərəfdarları, məsələn, onu belə deyədi, onun yoluna gedən insanlar deyirlər ki, siz onu tənqid eləsəniz, siz onların düşmənin əlini oynayarsınız. Yəni, onun əleyhinə olunur. Narahat olmayın, heç kəsə demirdi ki, düşmənin əlini oynayarsınız. Buyurun, tənqidi ifadə edin, deyin. Məhməd Əmin Rəsulzadənin xidmətlərini əlbəttə yüksək qiymətləndirirəm, çünki yoxdan bir dövlət qurmuşdu, bizim ərazilərimiz Rusiyanın əsarətində idi. Sadəcə mənə bir şey maraqlıdır ki, niyə orada bir konsorsiuma gedə bilmədi? Yəni, ənənəni pozdu. Yəni, əvvəlki hakimiyyətini rədd elədi. Qacar hakimiyyətini. Başa düşməm. Deyəsən, nə ilə gedənmədi Məmməd Əmin? Yəni, Qacarların o tutduğu yolla getmədilər. Yəni, o monarxiyanı qoruyub saxlaya bilərdilər, birləşə bilərdilər. Yəni, o yolu getmədi, məsələn. Tamamilə respublika yolu. Ümumiyyətlə, Azərbaycanın tarixini bilirsiniz, ya yox? Əlbəttə bilirik. Azərbaycan dövlətini bilirik. Məmməd Əmin Rəsulzadə haradaydı? Harada dövlət qurmuşdu ki? Gəncədə, Tiflisdə qurmuşdu, amma Gəncəyə köçürmüşdü paytaxt. İndi Qacarların onun nadiyyatı var, başa düşmədi. Yəni, Qacarların hakimiyyəti ilə müəyyən münasibətləri qəbul olundu. Qacarlar Azərbaycan adını qəbul eləmirdilər. Müəyyən bir fikir ayrılığı var idi. Yəni, Qacarlar daha çox birləşməyən tərəfdardı. Rəsulzadə isə daha çox ulus dövlətdən yanaydı. Yəni, bir fikir ayrılığı var idi. Deyirsən, yəni, Şimali Azərbaycan birləşməli idi Cənuba? Yəni, belə görünürdü. Gələcək Elçi bəyin də əslində hədəfində o var idi ki, biz demokratik ölkə quraq, sonra onu birləşək. Qarabağ azad edək, sonra birləşək. Başa düşdüm mən sizi, başa düşdüm. İnşallah Allah qismət eləyə birləşərik. Məhəmməd Əmin Rəsulzadənin dövründə siyasi şərtlər, geosiyasi vəziyyət ancaq elə ona imkan vermişdi ki, o Şimali Azərbaycanda cümhuriyyət elan eləmişdir. Hədindirmi? O zaman Rusiyanda, Qafqazda öz marağı var idi, İngilisində öz marağı var idi, Avropanda marağı var idi və dünya şərtləri, geosiyasi şərtlər o vaxtı o Qacar dövlətinin tərkibində böyük bir Türk dövləti kimi formalaşmağa imkan vermirdi. Ona görə də Şimali Azərbaycanda uzun müddət Çar Rusiyasını bilirsiniz də, əsarətində olub, monopoliyasında olubdur Şimali Azərbaycan. Yəni, Rusiya da o vaxt imkan verməkdə, orada Zaqafqaziya seymi yaratmışdılar. Zaqafqaziya respublikaları üçü birləşmişdir, sonra parçalandı deyə onlar müstəqilləşdilər. Amma bir şey mən təqdir edirəm ki, Türkiyə ilə müqayisədə. Məsələn, biz Cumhuriyyətimiz yıxılanda fövqəladə iclas keçirmişdi. Parlament gör nə qədər demokratik idi ki, qərarı belə parlament iradəsinə vermişdi. Amma Türkiyədə çevriliş olanda Adnan Menderes hökuməti parlamenti yığıb fövqəladə iclas keçirməmişdi. Yəni bu baxımdan Azərbaycan Türkiyədən o mənada irəliyə getmişdi. 92-ci ilə Elçi bəy seçki keçirəndə Turqut Özal seçki ilə gəlməmişdi. Yəni parlament iradəsi ilə gəlmişdi prezident. Yəni o baxımdan biz demokratik ənənələrimiz var. Siz başa düşdünüz. Hesab edirsiniz ki, o vaxtı Məmməd Əmin Rəsulzadənin vaxtında parlamentin yığışıb hakimiyyəti başlayıbları təbii verilməsi
demokratik belə yani, alamətdir. Tamam itiradəsindən ciddi olaraq verilmədilər. Yəni onu demək istəyirəm. Zor gücünə istirdilər alsınlar, ala bilmədilər. Elə məhz zor gücünə, yadınızda bir şey saxlayın. O parlamentin izdası Rusiyanın başeviklərin, ismimizdə olan satqınların zor hesabına idi o. Yoxsa parlament dağılmamışdı götürsün hakimiyyəti təfif versin başeviklərə. Niyə verməli idi ki? Çeviriş olmuşdu. Ama 15 sadəcə olaraq onu da bəzən qınayırıq, haqlı olaraq qınayırıq ki, hakimiyyəti keçmiş komünist nomenklaturasına verməməli idi. KGB sisteminə verməməli idi. Amma yenə də orada da parlamentin iradəsi ilə verilmişdi. Çox təəssüf. Kimi deyirsiniz? Nə qədər yazıqdır. Keçmiş Komünist Partiyasının birinci katibi Heydər Əliyevdir. Başa düşməlimi, siz mən işlə bilmədim. Kimdən danışırsınız siz? Heydər Əliyev kim verir hakimiyyəti? Ərtas Elçi də parlamentin iclasını keçirir 15 iyunda. Milli Qurtuluş günü üçün deyilər də dönə arasında. Əslində orada verilən qərar nə idi? Keçmiş Komünist bloka nomenklaturasına, KGB sisteminin təhvil verilməsi idi. Burada Mütəllibova verilməsi deyildi. Yəni Mütəllibov iddia edirdi, amma onun gücü çatmadı. Mütəllibovun şərtləri var ki, Rus qoşunları geri qayıtsın.